qaldırıblar. Bizi tamaşaçı istəyib. Biz kimik ki biz tamaşaçını, dinləyicini incidək. Bu mənim fikrimdir. Mənim əzizim, mənə incimir. Mənim fikrimdir. Fikirlərini çəkinmədən dilə gətirən Nazənin xanım Ay ürəyi mahnısının uğurunun sevincini yaşayır. Odur ki, söhbətimizin sonunda da sevənlərinə bir daha təşəkkür elədi. Mua, öpürəm sizi, mənim ürəklərim. Mua. Uzun zamandır ortalıqda görünməyən Samir Cavadzadə məkanların birində qarşımıza çıxdı. Müğənninin sənət işlərindən xəbər aldıq. Samir elə bir müğənni ilə duet oxuyacağını dedi ki, düzü çox təəccübləndi. İzləyin, elə siz də təəccüblənəcəksiniz. Çoxdan efirlərdən kənar düşən müğənni Samir Cavadzadəni məkanların birində görüntülədik. Müğənnini görən kimi sorğu-sualla tutduq. Görək bizim bu tənbəl Samir haralardadır? Yo, bu tənbəli deyil. Bəs durun, onu mənə dediniz. Yo, əslində tənbəli deyil. Mən sizə deyim, yəni baxır. Yəni yepyeni mahnı yoxdursa, proyekt yoxdursa, mən elə-belə özümü göstərmək üçün efirdəki tək tamaşaçı məni yaddan çıxartmasın. Mən bunu etməyəcəm. Bayaq Tünzalə xanımdan pıça-pıçınız kameramızın gözündən qaçmadı. Xeyirli bir xəbər var. Çəkdiniz? Biz artıq çoxdandan istəyirik. Əslində bir mahnı var idi Tünzalə xanımın. Sənsiz, onu duet şəklində bizə oxumalıydıq. Amma mən düzdür, o studiyaya getmədim o vaxtı. Onun üçün bilmədim heç mahnı. Amma mahnı çıxandan sonra Tünzəli xanıma zəng vurdum. Dedim ki, ay, nə gözəl mahnıdır, çox gözəl mahnıdır. Tünzəli xanım dedi ki, əşiqə deyir, oxumadın o mahnı mənə. Dedim, bu mahnıydı, mən bilmirdim. Düzdür, bax, onun günahı məndə oldu. Açan yarpaqlarım solsun, açılsan bir dəmə sənsiz. Deməli, yanılmamışıq. Tünzalə xanıma da yaxınlaşıb, onu da sorğu-sualla tutduq. Görək xanım sənətçi də bu xəbəri təsdiqləyəcək. Samir Cavadzadə ilə pıçı-pıçınızı eşitdik. Bildiyin əşkçi, yeni duyerkən. Ey, Samirlə söhbətimiz yaman uzundur, çünki neçə vaxtdır bizim belə istəyimiz var. Bu birinci dəfə deyil. Bu da, bəlkə bir 10 dəfədir bu haqda danışırıq, hələ danışırıq görək. Gözləyirəm, mən özünə demişəm ki, nə vaxt özünü hazır bilsən, istəyir, amma biri var istəyir, biri də var ki, real adım atmaq, inşallah. Tünzalə xanım, ümid eləyirik ki, bu dəfə Samir tənbəllik eləməyəcək. O artıq real adım atacağına söz verdi. Amma inşallah bu yaxınlarda biz görüşəcəyik, mahnı seçimə edəcəyik, görək də. Məncə, gözəl alınacaq. Artıq danışdıq ki, planlaşdırdıq ki, yəni ola bilsin, hətta bu həftə görüşdük. Gəlsin, mən onu gözləyirəm. Samir, söz vermişsən, gəl, səni gözləyirəm. Rüya ilə yeni duet oxuyacağınızı açıqlamışdınız. Bəs duet niyə bu qədər yubandı? Olmaya artıq bu fikirdən daşınmısınız? Əslində, olmalıydı, amma Rüya nədənsə o mahnı
tək oxudum. Can evimdən vurdular, insafsızlar, səni məndən aldılar. Göz bəbəyim oydular, işıqsızam, kimsəsiz tək qoydular. Hə, deməli aranızda incilik var. Ya, hətta biz bu haqda intervyu vermişdik, onu... Eləmədi, eləmədiysə, yəni, əslində günah məndə deyil. İnsan da... İnanırıq ki, Tünzalə xanımla da duetiniz baş tutsa, ən azından Röya xanımla oxuduğunuz duet qədər seviləcək. Ona görə də sənə tənbəlliyin daşını atıb, iş başına keçməyi arzulayırıq. Növbəti xəbərimiz Muğam aləmindən gəlir. Muğam sevənlər ekrana yaxın əyləşsin. Bu yaxında Çində keçirilən musiqi festivalında iştirak edən xanəndə Qoçaq Əskərov festivaldan gələn kimi təəssüratını bizimlə bölüşdü. Balamana gəl qaçma gözəl, balamana gəl qaçma gözəl, nərdə olsa balışaqan, yar sən davarın, yar gəl gözəlim, gəl gözəlim, gəl özmə. Bu Çində Şanxayda yəni keçirilən festivala biz qatıldıq. Yəni 40-50 ölkəyə yaxın yəni musiqiçilər vardı. Və bu festivallarda festivalda demək olar ki ilk olaraq Azərbaycan musiqisi yəni səsləndi. Bildilər mələk var buna inanmaz yenəyəm buna inanmaz yenəyəm səni görən tək inandım dedim ki sən özüsən səni görən tək inandım dedim ki sən özüsən rəqiblər məni bilər gözdə görmək səfər. Tez-tez Avropa ölkələrində konsertlər verən Qoçaq bəyə bu dəfə də şərq tamaşaçısı ilə görüşmək nəsib olub. Xanəndə Çin tamaşaçısında daha istilik, doğmalıq hiss eləyib. Və dinləyici baxımından mən Avropa ölkələrindən çox sıx oluram. Dinləyici baxımından çox isti bir münasibət gördüm. Yəni, onların bizim musiqiyə qarşı. Mən çox istilik hiss etdim Çində. Yəni Avropa dinləyiciləri ilə Çin dinləyiciləri, Asiya dinləyiciləridir. Yansın dilim ağzında desən ağzını az et. Az et. Mənə yeşsən gül canım mənə naz et. Əvvəl yar baxışın axır məni sən an eylədin sən yansın dilim ağzımda desəm nazını az et naz et mənə ey sevgili canan. Konsertdə yadda qalan məqamlar da olub. Yəni çox maraqlı axırıncı konsertdə mənim üçün maraqlı olan bir nüans oldu ki festivalın direktoru yəni festivalın təşkilatçısı konsert zamanı biraz mən çox vaxtda yəni desəm biraz dinləyici tamaşaçılar yəqin ki belə deyər ki yalan deyil belə amma mən gördüyümü şahid olmuşam və həmin insanın göz yaşlarını saxlamaması yəni ona nə qədər təsir olması musiqi. Xanəndə yenə də yol üstündədir. Yeni bir səfərə hazırlaşır. Başqa təkliflər yəni mən ayın gələn noyabr ayının 9-u mən təkrar yola düşürəm. İnşallah İsrailə yola düşürəm. İsraildə Yerusalimdə bir konsertim var. Qoçaq bəy İsrail konserti üçün çox ciddi hazırlıq görür. Mən məşq etməsəm, yəni o səhnələrdə mən uğur qazana bilmərəm. Mən gündə məsəl üçün 4 saat, 3 saat, 5 saat məşqlər edirik. Və o musiqiçilərimə mən məsəl üçün təşəkkür edirəm ki, çünki hər bir musiqiçi burada yəni bunu mütləqdir qeyd etmək. Yəni, bəli, tarda Şəhriyar İmanov, kamançada Elnur Mikailov,
Və Nağarada Kamran Kərimov. Yəni mən istərdim ki, yəni bunu efirə geçsin. Yəni bu sözlər, yəni çünki o musiqiçilərin doğrudan da çox bir əziyyəti var. Uğurlar Qoçaq bəy. Hər zaman səsiniz uzaqlardan gəlsin. Dənizdə qalayım. Boşuna vaxtı itirməyi sevməyən məşhurlarımızdan biri də Günay İbrahimlidir. Müğənni nə qədər çox işləyirsə, o qədər də çox müzakirələr olur. Elə bu dəfə Günay bundan danışdı. Çəkməyin də nə olar? Bundan sonra görəsiz, apsib də bütün mahlarda olacaq. Günaydan bəzi həmkarlarına ismarış var. Eləməyin də, eləməyin. Günay öndədini fikirləşənə qədər iş gör. Dəlisiyəm gecənin, sakiniyəm mən artıq. Bu zəhirli küçənin, silinməz o izlərim. Bir an könüm keçərim. Tədbirlərin birində Günay İbrahimli ilə görüşmüşkən, didi bir işlərini də xəbər alaq. Gənc müğənninin əhvalı çox yüksək idi. Xoş gördük! Ah, ürəklərim doldu. Ürəyim doldu. Ürəklərim nədir? Bir də ürəyim var. Hə, o zaman de gəlsin. Günayın pərəstişkarları çoxaldıqca onun işləri də çoxalır. Amma ifaçı sevilən və populyar biri olmağın asan olmadığını deyir. Qazanmaq bəlkə də insan hiss eləmədən, insan sadəcə işləyir, başını sallaşaq işləyir, hiss eləmədən o statusu qazanırsan. Amma o statusu qazanandan sonra qorunub saxlamaq ondan da çətindir. Sən mənim ola bilərdin. Çəkənlər çoxdur, çəkməyin də nə olar. Mən axısı çox istəyirəm, mən istəmərəm mən baxım. Çəksinləri baxılam, o yaxşı mənada da. İstəmərəm qurtdu, arxadan iş çevirə. Vallahi yaraşmır bizə, eləməyin də, eləməyin. Günay emosional qız olsa da, kirli deyil. Bir şey olursa, həmin günü çox əsəbləşirəm, gözümə heç kim görünməsin. Amma bir neçə saatdan sonra sakitləşirəm. Hətta elə olur ki, ondan hərəkətlər yadımdan çıxır. Hətta bir çox yadımdan çıxıb mənim köməkçim mənim yadıma salır. Ki, sən ay qız, salam verdin, sən bununla danışmırdın, salam verdin. Bilirəm ki, salam verdin də, salam Allah salamdır. Sevgindən dəli oluram, sanki dağ çəkilib siləm də hər gün odlanıram. Paxıllığını çəkənlərə sözündə dedi. Problem də bilirsiniz nədədir? Problem ondadır ki, onların işi gücü odur ki, Günay öndədir, Günay öndədir. Günay öndədini fikirləşənə qədər iş gör. Səhv deyirəm. Bax, eşidirəm, otururlar, hansısa restoranda otururlar, kuruqlarda, söhbət edirlər. Günay filan şey filan elədi, Günay filan şey filan elədi. O şeylər danışınca fikirləş, otur, başsındır ki, hansı ideyanı eləyim, hansı proyekt eləyim. Hansı mahnını seçim çıxardım? Günay ancaq əsil rəqabət tərəfdarıdır. Yaxşı şeylər eləməyin mən əleyhinə deyiləm. Pis şey eləyincə pis vərdişlərdir. Pisə qaçınca qoy ilə yaxşı şeylər olsun. Biz də olsa götürürük. Biz özümüz də baxırıq dünyaya, Avropaya. Məsəl üçün, mən bu axırıncı oxuduğum mahnıda dubstep var, dəlisiyəm gecədə. Bir çox insanlar qınadı ki, dubstep var. Amma dillə türklərdən gəlib, xeyr, dubstep. Dubstep zəncilərdən gəlib. Dubstep gəlib dünyadan, Avropadan, Amerikadan. Amerikadan türklər götürüb. Yəni, o artıq bizə də gəlib çıxmalıdır. İnci, bundan sonra görəsiz, dubstep də bütün mahlarda olacaq. Bundan sonra görəsiz, dubstep də bütün mahlarda olacaq. Günay, biz də elə güman eləyirik. Tək ki, hər zaman həmkarlarına nümunə olasan.